Nəsir dövrdə əksər ailələr 1, 2 asallarda isə 3 övladə sahib olmaqla kifayətlənirlər. Bu mənzərə övladların sayı baxımından Bəydər rayonunda yaşayan İsrafilovlar ailəsində çox fərqlidir. Daha ətraflı sıradakı sujetdən biləcəksiniz. Bərdə rayonunun Cəyril şəndində yaşayan İsrafilovlar ailəsində 12 uşaq böyüyür. 1971-ci il təvəllüdlü Bərdə rayon sakini Tahir İsrafilov və 1979-cu il təvəllüdlü Gəncə şəhər sakini Tünzalə İsrafilovanın 1996-cı ildə qurulan ailəsində ilk uşaq 1 il sonra, yəni 1997-ci ildə doğulub. Sonra isə İsrafilovlar ailəsində ardıcıl olaraq oğlan və qızlar olmaqla 11 uşaq dünyaya gəlib. Bir oğlundu, sonra ortancə yenə oğlandı, sonra qız saradı, saradan sonra yenə iki oğlandı. Sonra yenə iki qız, oğlan, iki qız, bir də davaza iki oğlan. Tünzalə Esrafilova maddi baxımdan 12 uşağın gündəlik tələbatını ödəməyin çətin olduğunu, lakin bunun üçün var gücləri ilə çalışdıqlarını söylədi. O ailəyə dövlət tərəfindən uşaq pulu və ünvanlı sosial yardım verildiyini də bildirdi. Yanvar ayında uşaq pulu alırıq. Bir də sosial yardım almışdı uşaq pulu. Tünzale İsrafilova övladlarının bir-biri ilə mehriban olduqlarını və məişət işlərində onlara yaxından kömək etdiklərini bildirdi. Bunu İsrafilovlar ailəsinin böyük qızı Sarada təsdiqlədi. Evləri düzdürməkdə, uşağa baxmaqda, yemək bişirməkdə köməy verirəm bəzi vaxtlar. Tünzalə Esrafilova övladlarının gələcək həyatlarını təmin etmək üçün böyük məsuliyyət hissi keçirdiklərini də bildirdi. Elmir Həsənov, Faik Yusifov oğlu